Hazırda biz seçki məntəqəsinin içərisindəyik və gördüyünüz kimi insanlar səs vermək üçün sıraya düzəliblər. İnsanların iki cür səs vermək hüququ var. Onlar ya elektron kompüterlər vasitəsilə, ya elektron variantda səs verə bilərlər və yaxud da ənənəvi yolla, yəni bülletenlərin doldurulması yolu ilə səs vermək hüququna malikdir. Bugün bildiyiniz kimi Amerikalılar əsasən prezidenti seçirlər, Amerika prezidentinin növbəti 4 il üçün və ondan əlavə kongres üçün seçkilər keçirilir. Belə ki, senatorlar və kongres üzvləri, nümayəndələr palatasının üzvlərinin böyük əksəriyyəti bugün müəyyən olunacaq. Gördüyünüz kimi buradan insanlar ilk öncə səs vermək üçün qeydiyyata yazılırlar və ondan sonra bülletenləri götürüb oradakı masaların üzərində seçdikləri namizədləri yazırlar. Bildiyiniz kimi Amerikada seçkilər əsasən seçicilərin fikirləri üzərində yox, həm də elektoral səslər üzərində qurulur və Vaşinqton şəhəri 3 elektoral səsə malikdir. 270 elektoral səs toplamış namizəd Amerika prezidenti seçilir. Bugünkü seçkilərdə də Vaşinqtonluların əsas favoriti Barack Obamadır. Son rəy sorğuları göstərir ki, Vaşinqtonlu seçkilərin təxminən 80-90% Barack Obamanı dəstəkləyir. İndi biz çalışacağıq ki, seçkilərdən fikirlərini öyrənək bu seçkilərlə bağlı. I support the Republican candidate. Biz seçicilərdən birinə soruşduq ki, siz kimi dəstəkləyirsiniz? Onlar konkret bir ad söyləməsə də Respublikaçı namizədi dəstəklədiyini bildirdi. How was it? It was confusing for me. But seçkilərin bir qədər onun üçün çətin olduğunu, ilk dəfə Vaşinqton şəhərindən qeydiyyatdan keçib səs verdiyini bildirdi və daha sonra o prezident Barack Obama'nı dəstəklədiyini bildirdi. Hazırda bizim yanımızda biz olduğumuz seçki məntəqəsinin sədri Jenny Catlin'dir. How's the participation in the election today? The participation is much higher than we expected. So all of the precincts around the city are reporting high numbers. Jenny xanım bizə söylədi ki, gözlədiklərindən qat-qat çox insanlar səs verməyə gəlib bugün və mən digər sualımı seçkilərin nə zaman bağlanacağı, bu seçki məntəqəsinin nəticələrinin nə zaman bəlli olacağı barədə olacaq. So all of the polling places close at 8 p.m. Seçki məntəqəsi axşam saat 8-də bağlanacaq və ondan sonra onlar səs vermənin nəticələrini hesablamağa başlayacaqlar. Seçicilərin fəallığından asılı olacaq bunun nə qədər çəkməyə. Bundan sonra onlar nəticələri Mərkəzi Seçki Komissiyasına göndərəcəklər. Nəticələr çox güman ki, bugün axşama qədər bəlli olacaq. Gördüyünüz bu stiker Amerikalılar səs verdikdən sonra yaxalarına yapışdırırlar. Bu onların səs vermədə artıq iştirak etdiyinə işarədir və bunlar onunla qürur duyurlar. Vaşinqtondan Amerikanın səsindən Emil Quliyev, İctimai Televiziya üçün.